Mərhaba sayın və dəyərli izləyicilərimiz. Türkmoydu televiziyondan bağladıq. STD Lana gündəlik xəbər bülteni ilə qarşınızdayıq. Öncedən xəbər başlıqları. Məşhhur Qanad Abdulməhdi oraqdakı sorunun maliyyə olmadığını, yasamal və idari olduğunu söylədi. Emniyyət Nazirliyi bazar günü axşam saatlarında yapdı. Açıklamada deyildi ki, keçdiğimiz cümə günü Arakanın Braziliya böyük elçisi soyuqluğunda hərhangi bir para ya da önemli belgenin çalınmadığını övərlirdi. Emniyyət Naziri Yasin Əli Əsiriy güvənli durum və Arbayniyə ziyarətə güvəncə altnə almaq üçün ayrılan hazırlıqlardan xəbərdar olmaq məqsədilə Necaf-əni ziyarət etdi. Kâr küfali Sırakan Said Elcuburi ziyaret eden Birleşmiş Milletler Genel Sekreteri Temsilcisi Cenin Hens ile bir araya gelerek Kâr'daki siyasal güvenlik ve hizmet durumları aynı zamanda yapılacak olan il meclis üyeleri seçimlerindeki son gelişmeleri konuştu. Suudi Arabistan Veliahtı Muhammed Bin Salman İran ile siyasi bir çözüm ve askeri seçeneğin dışlanması gerektiği konusundaki düşüncesini dile getirdi. Türkiye Cumhurbaşkanı Recep Tayyip Erdoğan ülkesinde... yerel yetenekleri üst düzey askeri sanayileşme konusundaki bağlılığını yeniledi. Hmm. Merhaba sayın seyircilerimiz. Muş bakanı Adil Abdülmehdi, Irak'taki su sorununun da finansal olmadığını, yasal ve idari olduğunu söyledi. Abdülmehdi bir dizi medya kuruluşuyla yaptığı röportajda, maşallahları öldürmek için yasaları daha etkili hale getirme gereğini altını çizdi. Irak'ın küresel petrol üretim sıralamasında üst seviyelere seçardığını ve şu anda dünyadakı 4-cü üretici və ixrac təşicisi və OPEC-də 2-ci olduğunu sözlərinə əklədi. Dışişlər Naziri Mehmet Ali Al-Hakim İngiltərə Dışişləri Nazirliyində bundan Millətlər Topluluğu Ödəvlər Bakanı Lord Ahmed Mein Veyn, Bill ile Bağdat ile Londra arasındaki ikili ilişkilerin ilerlemesi ve onları güçlendirmesinin yollarını görüştü. Dişler Bakanlığı yapmış olduğu yazlı bir açıklamada, bölgesel gelişmeler ve gerginliklerinde dünya üzerindeki etkisi de tartışıldı. Çünkü bunlar dünyaya enerji sağlayan hayati bir faktör temsil ettiğini belirtti. El-Hakim, bölgenin güvenliğini və istiqrarını artırma, altyapının da yenidən inşasında Raqqı dəstəkləmə, iki ölkənin də yetkililəri arasında ziyarət alış-verişi yapma və ortaq işbirliyi üçün yeni ufquklar açmaq məqsədilə ortaq çaba və işbirliyinin önəmini vurğuladı. Dışişleri Bakanlığı pazar günü akşam saatlerinde yaptığı açıklamada geçtiğimiz cuma günü Barakın Brazilya Büyükelçiliği suiqonunda herhangi bir para ya da önemli belgenin çalınmadığını belirtti. Bakanlık sözcüsü Ahmet Elsahaf yaptığı açıklamada Büyükelçiliğin belgeleri tamamen güvenceye alındı ve Büyükelçiliğin de çalışmaları normal bir şekilde sürdürüldü. Ayrıca Brezilya yönetimi olay yerine güvenlik çemberi ile sararak olay hakkında soruşturmaya başlattı dedi. <laughs> İçişleri Bakanı Yasin Ali Asri güvenlik durumu ve Afa'nin ziyaretini güvence altına almak için yapılan hazırlıklardan haberdar olmak amacıyla Necaf'e ziyaret etti. Əl-Yəsri baş바로bundakı heyət Necef-iyni ziyarət edərək oradakı təhlükəsizlik durumu və ziyarət planının da təqib haqqında bilgi aldı. Əl-Yəsri Al yerli İdarə və İl Məclisində bir takım rəsmilərlə bir araya gəldi və onlarla ölkə daxilində və kənarından ziyarətçi almaq üçün alınan təhlükəsizlik tədbirlərini tartışdı. Irak ile Suriye arasındaki sınır geçide 6 yıl süren bir kapatmanın ardından yeniden açıldı. Irak sınır geçiş noktaları müdiri Kazım El-Ukabi iki ülke arasındaki ekonomik işbirliğini artırma çerçevesi içinde sivil aracılar ve kamyonları da geçişinin yeniden açıldığını belirtti. Anbar Operasiyalar Komutanlığı ilə Salahaddin Operasiyalar Komutanlığı istibarlət binimləri ilə işbirliyi yaradaraq Anbar və Salahaddinə terroristlərə ağır darbalar vurduldular. El Cezire Operasiyonları Komutanlığı Anbarın çöllük bölgəsində düzənləmiş olduğu bir operasiya sonucunda çeşitli silah taşıyan iki aracı imha ederek bir grup teröristi de öldürdü. Salahaddin Operasyonlar Komutanı ise Ceziretul Tikrit ve Şerqat bölgelerinde düzenlemiş oldukları bir operasyon sonucunda Daish terör örgütüne bağlı terör inleri ve tünelleri imha etmeye başardı. نفذ ابطالنا في قيادة عمليات الجزيرة وبإشراف السيد قاد عمليات الجزيرة Ali Operasyonlar Komutanlığı denetiminde ve operasyonlar komutanlığına bağlı kahraman askerilerimiz dikkatli istihbarat birimlerinden alınan bilgiler doğrultusunda bir operasyon düzenleyerek teröristlere bağlı birçok konakları ve aracıları imha ettiler. Teröristlerin kökünü kazmak için de çalışmalarımız sürüyor. Ortaq gövénlik güclərimiz hava endirməsi və özəl birliklər ilə çöllük və dağlıq bölgələrdə operasiyalar düzənlədilər. Dolayıcılıqla düzənlənən operasiyalarda terroristlərə ağır darbalar vurdular. Ameliyat elinzar havayi hiyə aslan xüsusət yani mən nahiyə hərbiyyə liqarad alwsul ila manatq havayi endirmeleri bizat olaşması zor olan bölgeler için tahsis edilmiştir. Dolayıcılıqla hava endirmələri için tahsis edilen güçler düzenli ve özel birliklerdir. Zira hedefe an acil ve hazır bir şekilde ulaşabilirler. Ortak operasyon güçleri komutanlığı buradan askeri istihbarat birimleri ve şahinler istihbarat birimleriyle an üst sevilleri olarak koordinasyon içerisine girdiğini belirtmektedir. Bağdat'tan Ali Ekber Hanım Kerkü faali isə Rakan Said Elcuburi Kerkü ziyarət edən Birleşmiş Millətlər Geneskretarı təmsilçisi Jen Henselə bir araya gələrək Kerküdəki siyasi, təhlükəsizlik və xidmət durumlarını, eyni zamanda yapılacaq olan İlmi məclis üyələri seçimlərindəki son gelişmələri konuştu. Kerkük Valisi Rakan Seyit El Kerkük'ü ziyaret eden Birleşmiş Milletler'in Genel Sekreterinin temsilcisi Cenin Hinis ile bir araya gelerek Kerkük'teki siyasal güvenlik ve hizmet durumları aynı zamanda yapılacak olan il meclis üyeleri seçimindeki son gelişmeleri konuştu. Vali toplantıda Kerkük İdaresinin ve hizmet birimlerinin Havice çevrelerinde bölgelerinde işten kurtarılmasının ardından göçmenlerin geri dönmeleri için çalışmaları dile getirdi. Özellikle de bu konuda güvenlik güçlerinin bu bölgelerde ve Kerkük'ün genelinde istikrarın sağlanmalarında dolayı büyük çabalarına değinerek takdir etti. Vali konuşmasının devamında Kerkük'teki yerel yönetim yıkıma maruz kalan bu bölgelerin yeniden imarı için ve kaçırılan ya da tutuklanan insanların kuruluşu için elinden tüm gelenleri yapmaktadır dedi. Ve tüm bunları gerçekleşmelerinde katkısı olan federal hükümetin uluslararası örgütlerin ve yeniden yapılanma fonuna desteklerinden dolayı teşekkür etti. Say seçilənmiz Tələffər ilçəsində güvənliyin sağlandığını bu günlərdə güvənlik hüquqləri güvənliyin sağlanması konusunda vətəndaşların iştiraki konusundakı üstün rollarına dəyənərək övgüdə bulundular. Tələffər 2 il qurtuluşundan sonra əmniyyət durumu isə özəl bir şəkildə millət keyfən yaşayır. Bu belədə elhamdullah və şükürullah. Xobsəhira gədi belət. Əvvəl şey yəni e بوادر ور بين اعمار ور شندا بو اعمار والله كم <تضحك> اول شيء اعمار هردن كشر بالتعاون كشر بلادن بربرينان يعني بلد خاخ الحمد لله والشكر خمسه يعني متقاربت يعني بلد تفرقة قال طائفيه قال بو بحكيت لها والله لقيت الحمد لله والشكر عند على مسي خمسه بربرنا ياخذ ناشطين تلفار عال العالده اجل الامنيه اي ساحتانيه Alan birbirine geliyor, geldi, Yaslara geliyor geliyor. Alakat yani yüz evvelde niye gidiyor? Ha. Yeşe eşkıl bileşti. Ay sahtendi. Yani kimseye bir tecavüz yoktu, evet. Yazdakiler ne şey? Yazdakiler gel, gelsin ne ne? Burada alhamdülillah kum şey mevcuttu. Şahab birbirine ha, yüz evvelden yakın oluptu. Ha. <laughs> Birlik və bərabərlik çində yaşayan millət, dəvətləri və dışərda yaşayan köçmələrə dönməyə və elçiyə əmar etməyə. Biz belədin xidmətindəyik, gələli inşallah buruya. Fə siz oğul deyirsiz, təfar gördürürsüz muattanların liqilah deyirsiz. Fə gördürsüz yəni təavunları, görüşməkləri, nəşədləri bildilər, yəni təfar lazım təavunla bir el olsun. فبجم دخن قطعات مش موزعت آلت مركز مزور هر مركز دخ تقريبا اكي اش حاية وزع لانبتة تعاون تنسيق مش جميع قطعتنا بين حشد وجيش وقطعات الاخرى فبزغ سارق بمواطن نردان قاسنا يعني دعايات كاذبة الى ما سنا دي ما سنا والله قد اخورد اطلافر دا الله او اعتقال الله بحكي التاريوخته Ənşallah cəmiətlə ətraf mətaavən də Bürbəncən bir işkarət yoxdur. Və istəğlə üzərindən, yəni bu qurum qaldırışına, gəhsinə, belə də xidməti iləsinə və bələdiyyə mühtaclıq üzərində. Əmniyyət durumunu qorumaq vətəndaşların polislərlə omuz-omza verməkdədir və onlara gerçək məlumatları yetirməkdədir. Talafer elçisindən qalibsto el Türkmen IMN uydu kanalı Basra Universiteti bu gün yeni universitetə bölümlər və robotovarlar inşa etmək üçün Şattul Arabaya yaxın 50 dönəmlik bir ərazi təhsis etdi. Basra Universiteti rektoru Said Şahin Irak Xəbər Ajensiyasına yapmış olduğu bir açıqlamada, universitetdə modern korajlar, bölümlər və robotovarları da inşa etmək məqsədilə Şattul Arabaya yaxın bir ərazi təhsis etdi dedi. Şahin Universitet rektoru lüyünündə Proyekti də yerli şirkətlərə yönətləcəyini bildirərək, hər il Bakı Universiteti kolleclərindəki və institutlardakı artan tələbə sayısından dolayı modern laboratoriyalarla, yeni bina və bölümlərin də təmin edilməsini gələcəkdəyinə malikdir. Sayın seyircilerimiz, bu üç aylık uzun bir yaz tatilinin ardından 2019-2020 yeni eğitim ve öğretim yılı başladı. Türkmenvideo kanalı Eliler dilini ekrana taşımak için Kerkün Mosalla kentinde bulunan Avço İlkokulu'nu ziyaret etti. Çocuk okulunda ilk ders bugün çaldı. Ee, tabii ki buradan e, öğrencilerimize yeni yılın başlamasıyla hapsına başarılar dilerim. İnşallah başarılı yıl olur. Çok güzel kırtasiye şeyler aldım. Kalemdi, kalem deft, kurşun kalem, fosforlu kalem, bütün defterler, bütün her şey aldım. Dün ise tatilin son günüydü. Veliler için telaşlı, öğrenciler için ise heyecanlı geçti. İnşallah bu yeni ile biz talebelerimizden, o öğrencilerimizden, hapsından, diler biraz ösələlərin qaldırdıqlar və biz də qapımızı açıq. E, Nə zaman gəlsələr bizim orada hazırlıq, ürəyimizin qapısı da açıq dövləri üçün. Biz baba nələrdən də biraz stara bu tələbələrə biraz yardımçılıq olsunlar. Heç bir şeyləri var isə, oxular müraciət etsinər. Bu gün e, təhsim e, təhsim ilanı 2019-2020 yeni yılımız e, başladı. Dərsimizin ilk izi ilə çaldı. Hər kəsə hayırlı uğurlu olmasını dilərim. Uzun yaz tatili bitti. Öğrenciler ise de okulun yolu göründü. Bugün ders başı yaptılar. Yeni öğretim yılının ilk ziline Kerkük Eğitim Genel Müdür Yardımcısı Abdüsselam Bayraktar başta olmak üzere birçok müfettiş ve öğretim kadrosuyla birlikte katılıp öğrencilerin heyecanına ortak oldular. Bugün her ildeki gibi ilk gün öğretim eğitim yılı sayılır ve hazır olduk Avcı İlçe Okulu'nda İlk zili çalmak için. Ve canı gönülden buradan tebrik eden bütün öğrencilerimizi, yeni yıllarını. Onun yanında bütün öğretmenlerimizi bizim ocuqluqlarımıza iyi baxsınlar. Yeni yıl başlamaktan çünkü bazı özdəlliklə birinci ilkokul sınıf hələ okulu tanımır, hələ bilmir okul nədir. Ben bunlara özəl baxmaq istərəm. Öğrencilerin ihtiyaç listesi ise çok kabarık. Kırtasiye, okul forması, kitap ve bir sürü şey daha. Sabahtan geldim, arkadaşlarımı gördüm, çeflendim. Kalem aldım, kitap aldım, hendesi aldım, zıhnt aldım. Hepsi şey kitaplar mektep verdi bana. Yani. Türkçe de okurum. Ne oldu? Ki. Kalem, silgi, muhtata. Öğrencileri yeni eğitim, öğretim yılında bir dizi yenilikler bekliyor. Mine Salihi, Türkmen TV, Kerkük. Söğüt Arabistan Veliyatı Muhammed Bin Selman İran ile siyasi bir çözüm ve askeri seçeneğinde dışlanması gerektiği konusundaki düşüncesini dile getirdi. Pensalman Suudiye Arabistan ilə İran arasındakı savaşında patlaq verməsinin də küərsəl iqtisadın da çöküşünə yol açacağı konusunda bir uyarı daha bulundu. ABD başkanı Donald Trump İran'da nükleer programı hakkında yeni bir anlaşma yapmak için İran devlet başkanı Hasan Rohani ile bir toplantı yapılması çağrısında bulundu. İran Dışişlər Bakanı Muhammed Cavad Zarif Yemendəki bölgesel gəlirləri azaldacaq savaşı sonlandırma sözü verdi. Zarif Suriya yetkilərinin də parayla güvənliyi satın almalarını da öngördüklərini də belirtərək Yemən savaşının daha sonra ərdəməni də Suriya Arabistanında etibarını da indiyə dek olduğundan daha fazla kötüləşməsinə əngəllədiyini vurğuladı. Ansarullah Hüseyni grubu Necran ayaletinde gerçekleştirilen ve Ansarullah adında niteliksel 1 bir operasyonda birdisi Suudiye askerinin yakalandığını açıkladı. Hüseylar silahlı kuvvetlerinin de sözüsü Tuğay General Yahya Saray operasyonda koalisyon kuvvetlerinin de kurulmasını da içerdiğini ve üç askeri tugayın da düşmesine ve Suriya ordusunun tam bir zarar uğradığını belirtti. Avladə İşlər Naziri Mik Pompeo Avropa Birliyinin 7 Fanzovella Güvənlik və İstihbarat Hiyyətkilisinə yaptırım uygulanmasını məmnuniyyətlə qarşıladı. Belədi üzərə yaptırımlar bəmen güvənliyə görəvlilərinin də işkəncə və digər insan hüquqları ihlalları ilə əlaqəli istihbarat qüvvətlerini keçirməkdədir. 300 azki abadəli ümusal güvənliki etkilisi Kongreiy başqan dolan traba Ukraynaların məvkidoshi Fedimer Zilenkski ilə qapalı telefon görüşməsindən məsuliyyət tutmaya çağırdılar. Açık bir məktubda heyətkilər bu konuşma sırasında cumhurbaşkanının sözlərinin də ümusal güvənlik konusunda çox rahatsız edici olduğunu söylədilər. Cumhuriyetçi və Demokrat dəstəkciləri qrupu PSRA-nda konuşma ayrıntılarını da örtəbas etmə çabaları ışığında cumurbaşkanında yargılanmasına ilişkin soruşturmayı da sürdürdüğü için kongreya övgüde bulundu. ABD Başkanı Donald Trump ülkesinin görülmemiş bir risk altında olduğunu söyledi. onu izole etmeye yönelik tedbirlerinde baskıya devam etmek için baskı demokratilerden geliyor şeklinde bir açıklama daha bulundu. Trump demokratilerinde Amerikalılar için savaşta bile onu hedef aldıklarını belirterek temel özgürlüklerinde almayı çalıştıklarını söyledi. Demokratlar tarafından kontrol edilen parlamento Trump'ı köç, istismar ve suçlamaları sırasında çıkarılmasından sorumlu tutmaya devam etmeye başladığını söyledi. Türkiye Cumhurbaşkanı Recep Tayyip Erdoğan ülkesinin yerel yeteneklerle öz düzey askeri sanayileşme konusundaki bağlığını yeniledi. Kardoqan ölkəsində dənizçilik ekipmanları, füzülər, elektronika sistemlər və dəniz silahları texnologiyasında yerel yetənlərlə ən üst səviyyəyə çula biləcəyini söylədi. Türkiyəndə savaş gəmilərində yerel yetənlərlə ürəten dünyadakı 10 ölkədən biri olduğuna diqqət çəkdi. Türkiye Dışişleri Bakanı Mevlüt Çavuşoğlu, Suriye'nin güvenli bölgesi konusunda Ankara'nın Washington ile yapılan görüşmelerden razı olmadığını belirtti. Çavuşoğlu, Birleşmiş Milletler Genel Kurul çalışmaları sırasında yapmış olduğu açıklamasını ekleyerek ayrıca görüşmelerin bir sonuç getirmediği takdirde Türkiye'nin de tek taraflı bir icraat alacağı uyarısında bulundu. Sağ necilərimiz, xəbərlərimizin sonuna gəlməzdən öncə xəbər başlıqlarını hatırlayalım. Məşvarət bakanı Adil Əbdülməhdi İraqdakı sorunun finansal olmadığını, yəsamə və idari olduğunu söylədi. Dışişlər Nazirliyi bazar günü axşam saatlərində yaptığı açıqlamada keçmiş cümə günü İraqın Braziliya elçiliyi suyunun da hər hansı bir para yada önəmli sənəd çalınmadığını xəbərdi. İsrail bakanı Yasin Əli Əsiri güvənli durum və Arbaeynə ziyarət nöqventə altını almaq üçün qapılan hazırlıqlardan xəbərdar olmaq məqsədilə Necef-ə ziyarət etdi. Kerkü fəaliyyəti rəkan Səid Əl-Cuburi Kerkü-yü ziyarət edən Birləşmiş Millətlər Genəskretər Təmsilçisi Jenin Hes ilə pir araya gələrək Kərpüdeki siyasel güvenlik ve hizmet durumları aynı zamanda yapılacak olan il üyeleri seçimlerindeki son gelişmeleri konuştu. Müzik Suudi Arabistan Veliyahdı Muhammed Bin Salman İran ile siyasi bir çözüm ve askeri seçeneğinde dışlanması gerektiği konusundaki düşüncesini dile getirdi. Türkiyə Cumhurbaşkanı Recep Tayyip Erdoğan ölkəsinin də yerli yetənlərlə üz-üzəyə hərbi əməkdaşlıq məsələsindəki bağlayını yenilədi. Sağ olun və dəyərli izləyicilərimiz, bütün kəbələrimizin sonuna gəldik. Yəni eyni saatda görüşmək üzrə hoşça qalın.